Ağcaqayın ağacının qabığından hazırlanan dikta sabunu öz faydaları ilə çox məşhurdur. Bu sabunun tərkibində ətir və boya yoxdur və haqlı olaraq təbii sayılır. Diktar sabunu ucuz olmasına baxmayaraq, dərinin və saçın kosmetik problemlərini həll etməyə yol verir, yəni kömək edir. Gəlin bir yerdə diktar sabununun faydaları və zərərləri ilə tanış olaq. Yağlı dərili insanlar üçün üzlərini bu sabunla yumaq çox faydalıdır. Sızanaqları və sızanaq izlərini yox edir. Bədəndə və başda olan xarakterik lopa ləkəvari olan psoriasis təzahürlərinin intensivliyini azaldır. Bu sabunla başın və bədənin müntəzəm yuyulması baş və bədən dərisində olan sədəf ləkələrinə demək olar ki, çox çözüm olacaqdır. Dermatit, ekzema və seborreyadan əziyyət çəkənlər bu sabunla yara səthini daim dezinfeksiya edilməlidir. Demək olar ki, onda toxumalar bərpa ediləcək və patologiyanın dayandırılması baş verəcəkdir. Dəridə olan qaşınma və qıcıqlamadan azad edir. Bu sabun diktar sabunu ilə ayaqda olan göbələklərin sağalmağına nail olmaq olar. Dərinizin vəziyyətinin 7-10 gün ərzində yaxşılaşdığını görmək üçün hər gün ayaqlarınızı diktar sabunu ilə yumaq və köpüyün ayaqlarınızda 10-15 dəqiqə saxlamaq kifayətdir. Bundan əlavə diktar sabunu intim gigiyena üçün də istifadə edilə bilər. Diktar sabunu ilə saçları yuduqda onları gücləndirir, daha həcmli edir, parlaqlıq və ipəklik verir. Amma həftədə 2 dəfə 2 aydan çox istifadə etdikdə dəridə kəpəklənmə, quruma baş verə bilər. Ümumiyyətlə, diktar sabunu istifadə edərkən 2 əsas məqama diqqət yetirmək lazımdır. Birincisi, dərini çox qurudur. Ona görə də tez-tez istifadə etmək olmaz. Dəri problemləri bitdikdən sonra və hər hansı bir problem qurtardıqdan sonra onun istifadəsi tövsiyə olunmur. Xoşagəlməz ətrə malik olan bu sabun bütün sanitar, gigiyenik standartlara cavab verər və insan sağlamlığı üçün təhlükə yaratmayan təbii bir məhsuldur. Yəni ki, bu sabunun xoşagəlməz ətri olsa da, yəni ikinci cəhət odur ki, onun xoşagəlməz ətri var. Bu bir çox insanları narahat edə bilər. Amma bu sabundan yerində istifadə etsəniz, çox faydalı bir sabundur.